Hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. ARB TV-nin efirində günün əsas xəbər buraxılışı ilə qarşınızdayıq. Studiyada Anar Nəcəflidir. Bugün də ARB xəbər komandası olaraq sizlər üçün bir-birindən fərqli və maraqlı xəbərlər hazırlamışıq. Odur ki, qarşıdakı dəqiqələrdə sizə hansı xəbərlə gözlərini bilmək istəyirsinizsə, təbii ki, ekrana yaxın əyləşin və hər zaman kimi qısa xəbər başlıqlarına nəzər salın. Bakıda erməni mahnısına yüksək səslə qulaq asan şəxslər saxlanıldı. Sən Azərbaycan. Azərbaycanlıları təhqir edənlərlə bağlı araşdırmalara başlanıldı. Hər tərəfi yüksək təmirlə olub. Şəhid ailələri və müharibə əlillərindən verilən mənzillərin sayı 200-ü ötdü. İlin sonuna qədər də geri qalan mənzil və fərdi evlər vətəndaşlarımızın istifadəsinə veriləcəkdir. Bu dəfəki məkan Saray qəsəbəsi oldu. Bir-birindən seçilməyən daha 4 körpə dünyaya gəldi. Əlindən gələn eləcəm ki, sağ-salamat döyüşlər. İlin 5-ci dördəmləri ARB xəbərdə. 8 yaşında məktəbdən uzaqlaşdırılan 11 yaşlı Polad. Başımın yarasını görə çıxartdılar. Təhsil almama səbəb odur ki, atalığının təkidi ilə günə muz qoyun otaran uşaq üçün sığınacaq təklifi. İstər ananın, istər atalığın, bu günləri o uşaqlara. Balaca Poladın tayliyinə aidiyyatı qurumlardan reaksiya gəldi. Alır, saxlayır, satır, gəlir əldə edir. Amma heyvanlara istəyərək, yaxud istəməyərək işgəncə verməklə. Heyvanlar açıq aydın burada işgəncə görür. Ayaqqabısız, lüt ayaqlara, setkadan neçə saat dura bilərsiniz? Heyvan sevərlərin narazılığına səbəb olan zoomağazadakı vəziyyətdən danışacaq. Neft daşlarının kəşfi ilə dünya və Azərbaycanın neft sənayesində tarixi bir dəyişiklik oldu. Dünyada açıq dənizdə qurulan ilk neft quyusu. Bunun küləyi də olur, yağışı da olur. Qaradaşlar yaxud neft daşları dəniz şəhərciyinin 70 yaşı tamam olur. İndi isə daha ətraflı əziz tamaşaçılar. Rəsmi İrəvan Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli üzrə sülh danışıqlarını qəsdən yubadır. Müdafiə naziri Zakir Həsənov Litvanın Azərbaycana yeni təyin olunmuş səfiri Egidius Navikası ilə görüşdə belə deyib. Regiondakı hərbi siyasi vəziyyətə toxunan Zakir Həsənov Ermənistanın işğalçılıq siyasətinin davam etdiyini vurğulayıb. Azərbaycan Rusiyaya nota verib. Belə ki, Rusiyanın Azərbaycandakı səfiri Mikhail Bakarnikov Xarici İşlər Nazirliyinə çağırılıb. Nazirlikdən verilən məlumata görə görüşdə səfirə Azərbaycanın işğal olunmuş Dağlıq Qarabağ bölgəsində yaradılan qanunsuz rejimin təmsilçiləri Masis Mayilyan və Lernik Havanisyanın Rusiyaya səfər etməsi ilə əlaqədar etiraz notası təqdim edilib. Səfir Bakarnikov isə Rusiya tərəfinin münaqişə üzrə mövqeyinin məlum və dəyişməz olduğunu, eləcə də hər hansı tanınmamış qurumların nümayəndələrinin Rusiya ərazisinə daxil olmasının bu ölkənin rəsmi mövqeyini əks etdirmədiyini vurğulayıb. O, həmçinin Azərbaycan tərəfinin etiraz barədə Rusiya Xarici İşlər Nazirliyinə məruzə edəcəyini bildirib. Ermənistana Azərbaycandan daha çox silah satırıq. Bu etirafı Rusiya Dövlət Dumasının komitə sədri Vladimir Kalaşnikov deyib. Bildirib ki, Ermənistan ölkəsinin Azərbaycana silah satmasının əleyhinə olsa da, bu məsələ kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı Parlament Assambleyasının iclasında müzakirə olunmayıb. O, həmçinin silah ölkəsinin Azərbaycana silah satışının Ermənistanda doğurduğu reaksiyaya münasibət bildirib. Rusiya öz müttəfiqləri və tərəfdaşlarına da silah satır. Müttəfiqlərə Ermənistan da daxildir. Bu ölkəyə digərlərindən daha çox silah satırıq. Başqa dövlətlərdən daha çox silah Ermənistana satılır. Başqa nəyi müzakirə edə bilərik sizinlə? Bu, təbii ki, Ermənistanı narahat edir. Azərbaycanda da Ermənistana ən müasir silah satmağımız narahatlıq doğurur. Bu sənə niyə unik qalava abadan balit dəlş? Səkkiz yaşında məktəbdən uzaqlaşdırılan 11 yaşlı Polad. Başımın yarasını görə çıxartdılar. Təhsil almama səbəb odur ki, atalığının təkidi ilə günə muz qoyun otaran uşaq üçün sığınacaq təklifi. İstər ananın, istər atalığın, bu günləri o uşaqlara. Balaca Poladın tayliyinə aidiyyatı qurumlardan reaksiya gəldi. Ev növbəsində olan daha 40 şəhid ailəsi və Qarabağ müharibəsi əlili sevindirilib. Belə ki, Prezidentin sərəncamına əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bu kateqoriyada olan vətəndaşlara Abşeron rayonu Saray qəsəbəsində inşa olunan binalardan mənzilləri təqdim edib.
Qalıb Qarabağ əlindəyəm. 2006-cı ildə növbədəyəm. Bu gün növbəm çatıbdır. Gəlmişəm, iki otaqlı mənzil mənə növbət düşübdü. Çox gözəl, hər tərəfi yüksək təmirlə olub. 16 ildir növbədəyəm. Çox şadam, sevinirəm. Axır ki, öz halal payıma nəsib oldum, öz evimə nəsib oldum. Şəhid ailələrinə və müharibəlilərinə verilən bu mənzillərin hər biri tam təmirlidir və evlərdə hər birində ayrı-ayrılıqda mətbəx mebelləri ilə təmin olunub. Həssas qrupdan olan ailələrə bugünə də 214 mənzil verildiyini və bu rəqəmin ilin sonuna da 800-də çatacağını deyən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Ünsal Nəsirli bu kateqoriyadan olan vətəndaşların avtomobillə təmin olunması məsələsinə də münasibət bildirdi. İlin sonuna qədər də geri qalan mənzil və fərdi evlər bu kateqoriyadan olan vətəndaşlarımızın istifadəsinə veriləcəkdir. Digər bir vacib məsələ də Qarabağ müharibəsi əhlilərinin və bu kateqoriyadan olan digər insanlarımızın avtomobil təminatı məsələsidir. Bildiyiniz kimi ötən illəri bu proqram 265 avtomobil təqdimatı ilə başa çatmışdır. Qeyd edək ki, cari ildə müharibə əlillərinə 600-ə yaxın avtomobilin verilməsi planlaşdırılıb ki, bunun da artıq 427-si öz sahibinə təqdim olunub. Ümumilikdə isə indiyə dək verilən avtomobillərin sayı 6400-ə çatdırılıb. Şəhla Cavanşir qızı Səbinə Qurban, Namiq Abdullayev, Ayaruba Xəbər. Universitetdə oxuyanlara verilən tələbə kartları orta məktəblərdə də tətbiq ediləcək. Bunu 4-cü Beynəlxalq Bankçılıq Forumunda çıxışında Mərkəzi Bankın sədr müavini Alim Quliyev deyib. Forumda bank sektorunun inkişafı ilə bağlı atılan addımlar müzakirə edilib, həmçinin bank olmayan ödəniş təchizatçıları sayəsində hüquqi boşluqların olduğu diqqətə çatdırılıb. Gələcəkdə tələbə kartları nəinki universitetlərdə təhsil alanlara, orta məktəb şagirdlərinə də veriləcək. Bu da şagirdlərin aşağı yaşlardan maliyyə aləminə qatılmasına, bankların isə inkişafına şərait yaradacaq. Bundan başqa tələbə kartının imkanları daha da genişləndiriləcək. Biz indi çalışırıq ki, həmin kartların nəqliyyat infrastrukturunda, ictimai nəqliyyatda tətbiqi imkanları ilə yaradacağıq və bu Başı Nəqliyyat Agentliyi ilə bu istiqamətdə tədbirlər həyata keçirəcək. Bunu da təmin edildikdən sonra bu tələbə kartları, smart tələbə kartları çox funksionallı bir alət olacaq. Alim Quliyev həmçinin elektron ticarətin əlavə dəyər vergisindən azad olunacağını deyərək artıq bu istiqamətdə danışıqların aparıldığını vurğuladı. Ölkədə vergi administrasiyasının beynəlxalq standartlara uyğunlaşdırılması və vergi dərəcələrinin optimallaşdırılması istiqamətində məsələlər də həllini tapacaq. 2019-cu ilin 9 ay ərzində ölkədə elektron ticarətin həcmi 91% artdı. Yəni, bu iki dəfəyə yaxın və 2,2 milyard manat həcmindədir. Və bu da son dövrlər həmin bu nəqsiz hesablaşmaların, rəqəmsal ödənişlərin genişləndirilməsi istiqamətində Mərkəzi Bankın və digər əlaqədar qurumların, bank sektorunun gördüyü işlərin nəticəsidir. Bank olmayan ödəniş təchizatçıları sahəsində hüquqi boşluqlar var. 4-cü Beynəlxalq Bankçılıq Forumunda bu məsələyə toxunan mütəxəssislər bildirdilər ki, ölkədə ödəniş xidmətləri göstərən provayderlər olsa da, onların fəaliyyəti müvafiq qanunlarla tənzimlənmir. Problemləri aradan qaldırmaq üçün ödəniş xidmətləri haqqında yeni qanun hazırlanıb. Bankların mövcud vəziyyətindən danışan İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı isə hesab edir ki, bank sektoru üçün böhran artıq geridə qalıb. Demək olar ki, bank sektorunu biz tam sağlam bir bank sektoru kimi qiymətləndirə bilərik. Bu prioritetin 2020-ci ildəki təsiri 135 milyon manat olacaq ümumi daxili məhsula. Bunun 120 milyon manatı birbaşa təsirdir, 15 milyon manatı isə dolayı təsirdir. Sonda Azərbaycan Banklar Assosiasiyası ilə Beynəlxalq Maliyyə Korporasiyası arasında əməkdaşlığa dair müqavilə imzalandı. Sənədə əsasən hər iki qurum elektron və rəqəmsal maliyyə xidmətləri çərçivəsində əməkdaşlıq edəcək. Simnarə Həmidqızı, Röyal Muğanoğlu, Ayrıba Xəbər. Əslam aşaçılar, xəbər verdiyimiz kimi dövlət başçısı Şamaxıda yerləşən qəzalı məktəbin sökülərək yerində yeni binanın tikintisi üçün göstəriş vermişdi. Artıq məktəbdə söküntü işlərinə başlanılıb. Şagirdlər isə təhsillərini digər binada davam etdirirlər. Uşaqların sayı çox olduğundan yeni məktəb tikilənə qədər dərslər iki növbəli olaraq keçiriləcək. Edək ki, məktəbin qəzalı vəziyyətdə olan korpusu 1985-ci ildə, digər hissəsi isə 2005-ci ildə tikilib. Məktəbin daxilində olan avadanlıqlar başqa binaya köçürülmüşdür və məktəbin daxilində söküntü işlərinə başlamışıq. Məktəbin ətrafında gördüyünüz kimi hasarlanma işləri gedir. Bu təhlükəsizlik tədbirləri tam təmin olunduqdan sonra binanın tam sökülməsinə inşallah başlayacaq.
Əziz tamaşaçılar, sırada sizə təqdim edəcəyimiz süjetin qəhrəmanı 11 yaşında olmasına baxmayaraq, bəlkə də həyatının bütün çətinliklərini görmüş bir uşaqla bağlıdır. Adı da özü kimi Poladdır. Bir düşünün ki, bu 11 yaşlı uşaq balaca canı ilə, üstəlik xəstəliyi azmış kimi, atalığının da ona yaratdığı çətinliklərə dözmək məcburiyyətindədir. Əslində, məcbur deyil, ha? Çünki yaşadığı sıxıntılardan onu bir dəfəlik çəkib çıxarmaq mümkündür. Qısacası, az yaşlı Poladın acınacaqlı taleyi barədə sıradakı sujetimizi izləyək, sonra yenə davam edərik. Polad Novruzda Ağdaşın Məşhəd kəndində doğma anası və atalığı olmasına baxmayaraq acınacaqlı şəraitdə yaşayır. 2 il əvvəl başında müxtəlif yaralar əmələ gəldiyindən atalığı onu məktəbdən uzaqlaşdırıb. Amma bu uzaqlaşdırmada müəllimlərinin də rolu az olmayıb. Başımın yarasını görə çıxartdılar. Uşaqlara da keçə bilər, mənə də keçə bilər. Ona görə sağalana gələrsən məktəbə. Məktəbdən deyilər. Polad necə deyərlər, oxuyan uşaq olub, amma oxuduğu 3 il ərzində də davamiyyəti normal olmayıb. Özü demək istəməsə də məlumatlara görə atalığının təkidi ilə günü 7 manata heyvan otarır. Qısa müddətdə təhsil həyatında bir neçə dəfə məktəb dəyişib. Çünki Polad əvvəllər ailəsi ilə birgə çalışdıqları fermada yaşayıb. Onlar üçün hər yeni iş yeri həm də yeni ev demək olub. Təhsil almamın səbəbi odur ki, yəni fermalarda olmuşuq. İmkansızın dərdinə firmalarda olmuşuq. Qazımız olmuyor, ışığımız, suyumuz olmuyor. Müşfiq məktəbində oxuyurduk. Buradan araş, oradan hazırlardan araş gətirdik. Verdiyim müşfiq məktəbində sənədlərini götürüb yapardıq ora. Orada oxudu uşaq. Fevral ayından uşaq məktəbə getdi. Oxudu, 10 gün oxudu. Ondan sonra da çıxdıq gəldik. Uşağın qaldı sənədləri orada. Uşaq məktəbə gec-gec gələrdi, dərs buraxardı. Dəfələrlə valideynini çağırıb məktəbə gətirmiş ki, uşağı məktəbdən yayındırma. Müxtəlif səbəblər gətiribdi, xəstə olmuşam, uşağın aparan gətirən olmuyubdu. Nəhayət, yəni, biri fevraldan uşaq məktəbdən çıxıbdı. Poladın başında yaraların yaranmasına səbəb də elə fermada yaşamaları və malqara otarması olub. Üstəlik, anası Dürdanənin də uşağın səhhətindəki problemlərə səhlənkar yanaşdığı iddia edilir. Az yaşlının problemləri bununla da bitmir. Polad davamlı olaraq atalığının şiddətinə məruz qalır. Hətta dəfələrlə qaçıb qəbristanlıqda da gizlənib. Uşağa təzyiq edən atalığı olsa da ona ögey münasibəti həm də zorakılığa susmaqla doğma anası göstərib. Qadının psixoloji deyərdim problemləri var. Eşitdiyim qədər 3 dəfə qeyri-rəsmi, rəsmi nikahda olub. Bu uşaq birinci nikahdandır. Və bu gün məndə olan məlumata görə Poladın atası ona hər ay 80 manat aliment verirmiş, amma bunu da atalıq əldən alıb. Polad evin tək övladı deyil, yaş yarımlıq qardaşı da var. Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmal Ağazadənin sözlərinə görə Poladın qardaşının da vəziyyəti yaxşı deyil. Qurum rəhbəri uşaqların valideynlərinin himayəsindən alınmasını və onların valideynlikdən məhrum edilməsini istəyir. İstər ananın, istər atalığın bu günləri o uşaqlara hansısa bir dəstək verəcəyini mən ağlıma belə gətirə bilmirəm. Bugün bu uşaqlar bu vəziyyətdə çox qorunmamalıq bir vəziyyətində olduğuna görə bu yönə uşaqlar dövlət nəzarətində olmağı çox önəmlidir. Son məlumatlara görə hazırda ailə nəzarətə götürülüb. Poladın valideynləri hüquq mühafizə orqanına çağırılıb və izahatlar alınıb. Az yaşlının yaşadığı bütün çətinliklər şiddətə məruz qalması, həmçinin təhsildən yayındırılaraq məcburi əməyə cəlb edilməsi sübuta yetirilib. Hazırda Polad Novruzda Ağdaş rayon mərkəzi xəstəxanasında başındakı yaralar səbəbindən müalicə alır. Sonrakı aqibəti isə müalicəsi başa çatdıqdan sonra məlum olacaq. Nərmin Kərim, Aqil Əsədov, Rizvan Əkbərli, ARB Xəbər. İzahat alınmalı deyil, hüquq mühafizə orqanları tərəfindən o valideyninin və atalığın əslində onlara qarşı cinayət işi açılmalıdır. Necə olur ki, belə bir uşaq başında belə bir yara ilə məktəbdən yayınır, məktəbdən çıxarılır. Bəyəm o atalığı, o doğma anası sayılan o ananın başında belə bir yara əmələ gəlsəydi, onlar belə gözləyərdilər ki, bu vəziyyətə düşsünlər. Məncə, yox. Məncə, buna hüquq mühafizə orqanları bir reaksiya verməlidirlər və tezliklə bu məsələ öz həllini tapmalıdır və ən əsası valideyn himayəsində, daha doğrusu valideynlikdən məhrum olunmalıdır bu şəxslər. Məncə, dövlət ondan yaxşı baxar onlara. Nəysə. Həz tamaşaçılar, Bakıda 27 yaşlı gənc xanım 4 körpə, 4 əm dünyaya gətirib. Qadadovlar ailəsinin sevincini bölüşənlər arasında ARB xəbərinə əməkdaşlar da olub. Onu da bildirək ki, bu il ərzində artıq bu 4 əmlər sadəcə 5-cidir. İzləyək. Thank you.
Qadadovlar ailəsində dördəmlərin dünyaya göz açması ailəyə yeni sevinç bəxş etdi. Dünyaya göz açan körpələrdən üçü qız, biri oğlandı. Həkimlərin dediyinə görə hazırda balacaların vəziyyəti qənaət bəxşdir. Yunusla Leyhan bir ildir ki, evlidirlər. Ailənin xanımı deyir ki, hamilə olduğumu öyrənəndə nə qədər sevinmişdimsə, 4 körpəm olacağını biləndə sevincim 4 qata qalxmaqla bərabər həm də qəribə hisslər yaşadım. İndi isə ana 9 ay bətnində gəzdirdiyi körpələrini dünyaya gətirib. Onların çəkisi hazırda 1,5, 1,8 kiloqram arasında dəyişir. Balacaların da, ananın da səhhətində heç bir narahatlığın olmadığı deyilir. Körpələr artıq küveysdən çıxarılaraq normal otağa yerləşdiriliblər. Uşaqlarımız deyən burada dünyaya gəldi. Bizə tam elə bir müalicəmizə kömək elədi. Uşaqlarımız şükür həkimlərin sayəsində yaxşıdırlar. Hamısı yaxşıdır, öz çəkisindədir, normaldırlar. Xoş bir hissdir. Yəni ki, izah edə bilmərəm. Çox xoşbəxtəm. Uşaqlar sağ-salamatdırlar. Ciyərləri açılıb. Biz kirayə qalıb, dördəmlərə baxmaq üçün çalışaq əlindən gələn eləcəm ki, sağ-salamat böyüsülər. Qeysəriyyə əməliyyatı ilə dünyaya gələn körpələri bir-birindən fərqləndirmək çətin olsa da, valideynləri bunun öhdəsindən gələ bilirlər. Onları fərqləndirən bir də adlarıdır. Osman, Esma, Ayşə, Şəfəq. Bir qardaş, üç bacı. Aysiman Aslanova, Aysel Nəbiyeva, Feruz Rasimoğlu, ARB Xəbər. Neft daşlarının kəşfi ilə dünya və Azərbaycanın neft sənayesində tarixi bir dəyişiklik oldu. Dünyada açıq dənizdə qurulan ilk neft quyusu. Bunun küləyi də olur, yağışı da olur. Qara daşlar yaxud neft daşları dəniz şəhərciyinin 70 yaşı tamam olur. Əziz tamaşaçılar, sosial şəbəkələrdə yayılan bir video var idi. Əksəriyyətiniz izləmiş bəlkə. Deməli, Gürcüstandan gəldikləri iddia edilən və Azərbaycan dilində danışan iki nəfər Bakının cənub girişindən bulvar boyunca idarə etdikləri avtomobildə yüksək səslə erməni musiqisinə qulaq asırlar və bunu insanların heysiyyatı ilə oynamaq məqsədi ilə etdikləri videodan aydın görünür. Həmin şəxslərin kimliyi artıq müəyyən olunub və onlar saxlanılıblar. Bu barədə Bakı Şəhər Baş Polis İdarəsi Mətbuat Xidmətinin rəisi Elşad Hacıyev bildirib, nazirlik rəsmisi qeyd edib ki, faktla bağlı müvafiq araşdırmalar aparılır, hadisənin təfərrüatı öyrənilir. Bundan sonra ictimaiyyətə ətraflı məlumat veriləcək. Sən Azərbaycanlara bax. Çay içələ. Yavaş. Maxını da qur bu. Prəmoya fürə qoyarsan. İmişlidə 15 yaşlı Bilal Həsanov kirayə yaşadığı evdə vanna otağındakı mərkən dəm qazından boğulub. O, xəstəxanaya aparılsa da yolda keçinib yeniyetməli meydi müayinə olunmaq üçün aidiyyəti üzrə təhvil verilib. Sabah neft daşlarının kəşfi və dünyada açıq dənizdən ilk neft çıxarılmasının 70 ili tamam olur. Qara daşlardan sonra platformaya çevrilən neft daşları hazırda Sokarın illik neft-qaz hasilatının 70%-ə qədər olan hissəsini sahilə ötürür. Eyni zamanda burada platform üzərində süni şəhərcik də salınıb, neft daşlarının bu və digər maraqlı, qürur verici məqamları ilə ərazini ziyarət edən əməkdaşımız Nurlan Vilayətoğlunun reportajından tanış olacaqsınız. Neft daşları, açıq dənizdə qurulan ilk neft platforması. Neft daşlarının kəşfi ilə dünya və Azərbaycanın neft sənayesində tarixi bir dəyişiklik oldu. Məhz neft daşlarının kəşf edilməsi, neft platformalarının burada salınması ilə Azərbaycanda ikinci neft bumu baş verdi. İkinci dünya müharibəsindən sonra azərbaycanlı geologlar, başda Ağa Qurban Əliyev, Sabit Orucov kimi tanınmış şəxslər bu tezi irəli sürmüşlər ki, neft daşlarında neft mövcuddur, bu ehtiyatlar kifayət qədər böyükdür və bu ehtiyatların mənimsənməsi, burada neft çıxarılmanın təşkil olunması mümkündür. Ərazidə ilkin kəşfiyyat qazma işlərinə 1949-cu ilin yayında başlanılır. 1949-cu ilin noyabr ayının 7-sində isə yanında durduğum bax bu platformadan ilk neft fontan vurur. Və maraqlıdır ki, bu quyu qurunta batırılmış Çıvanov gəmisinin üzərində qurulan
platforma üzərində inşa edilmiş və 1000 metr dərinlikdən ilk neft fontan vurmuşdu və bu dünyada açıq dənizdən əldə edilən ilk neft kimi tarixə düşmüşdür. İlk quyunu yeri müəyyənləşdirdilər və qazılmağa başladılar. Artıq bura ilk əmək desantı atıldı, 23 nəfərdən ibarət. Və onların yerləşməsi üçün, yaşaması üçün, yeməyi, yatmaq üçün şərait lazım idi. Və ona görə Sabit Orucov, Ağqurban Əliyev və Yusuf Səfərov məsləhəti ilə Bakı gəmi təmiri zavodundan istifadədən silinmiş 7 gəmi gətirilərək bu qaradaşların dayaz yerlərində batırılıb. İlk gətirilən 7 gəmi iri tonajlı gəmilər olub ki, çox siz buradan görürsünüz, Naxçıvan gəmisinin qalıqlarıdır və o tərəfdə də Zarasır gəmisinin qalıqları görükür. Neft daşlarının tarixini, bura çəkilən neftçi əməyini ərazinin hər yerində görmək mümkündür. Baxın, batırılan ilk gəmilərdən birinin qalıqları ilkin estakada və onun üzərində qurulan növbəti bir estakada. Bu həm də 70 illik neft daşlarının mərhələlərə bölünən tarixidir. Bu dənizdə işləmək üçün cəsurluq tələb edir bizə dəniz. Bunun küləyi də olur, yağışı da olur. Neft daşları hazırda işlənmənin son mərhələsində olsa da, yəni qocaman yataqdır və təbii alaraq onun hasilat templəri azalsa da, son 25 ildə SOKAR tərəfindən həyata keçirilmiş səmərləşdirici tədbirlər nəticəsində burada hasilatın səviyyəsi 20% artırılmışdır. Ümumilikdə neft daşları və palçıq pilləsi yatağından indiyədək 186 milyon ton neft və 14,3 milyard kub metr qaz hasil olunub. 2019-cu ilin 9 ay ərzində isə 790 min ton neft, 72 milyon kub metr qaz əldə edilib. Nurlan Vilayətoğlu, Namiq Abdullayev, ARB Xəbər. Bu arada Prezident İlham Əliyev neftdaşlarının 70 illiyi münasibətilə Azərbaycan neftçilərinə təbrik məktubu ünvanlayıb. Məktubda deyilir, hörmətli neftçilər, ölkəmizin neft sənayesi tarixində müstəsna əhəmiyyətə malik neftdaşlarında qazlanılan təcrübə Xəzərin daha dərin sahələrində axtarış-kəşfiyyat işlərinin sürətləndirilməsinə əlverişli zəmin yaradıb. Əminəm ki, neftdaşları yatağının zəngin ehtiyatları bundan sonra da uzun illər ölkəmizin iqtisadi potensialının gücləndirilməsinə və xalqımızın həyat səviyyəsinin daha da yaxşılaşdırılmasına xidmət edəcək. Bu yolda hamınıza nailiyyətlər arzulayıram. Dövlət başçısı eyni zamanda neft daşlarının 70 illik yubileyi ilə əlaqədar olaraq 3 nəfərə prezidentin fərdi təqaüdlərinin verilməsi barədə sərəncam imzalayıb. Alır, saxlayır, satır, gəlir əldə edir. Amma heyvanlara istəyərək, yaxud istəməyərək işgəncə verməklə. Heyvanlar açıq aydın burada işgəncə görür. Ayaqqabısız, lüt ayaqlara, setkadan neçə saat dura bilərsiniz? Heyvan sevərlərin narazılığına səbəb olan zoomağazadakı vəziyyətdən danışacaq. Əziz tamaşaçılar, bugündən 2-ci beynəlxalq sənaye sərgisi Kaspin Expo 2019 Bakıda öz işinə başlayıb. Azərbaycan, Rusiya, İran, Pakistan və Türkiyədən çoxlu sayda şirkətin qatıldığı sərgidə sərgi 3 gün davam edəcək. İkinci beynəlxalq ticarət sənaye sərgisində Xəzəryanı ölkələrlə yanaşı MDB ölkələrindən də şirkətlər iştirak edir. 35-dən çox şirkətin qatıldığı sərgidə neft, kimya, neft, qaz, eləcə də qeyri-neft sektoruna məxsus məhsullar nümayiş olunur. Sərgidə Kiçik və Orta Biznesin İnkişafı Agentliyi sənayenin müxtəlif sahələrində fəaliyyət göstərən 4 şirkətlə təmsil olunur. Agentliyin aparat rəhbərinin müavini deyir ki, əsas məqsəd satış bazarlarının genişləndirilməsi və biznes əlaqələrinin inkişafıdır. Digər tərəfdən onlar özləri daxilində də şəbəkələşməni biz təşviq edirik ki, bu tip sərgilərdə bizim stend altında olan şirkətlər özləri şəbəkələşir, bir-birinə əlaqələr qururlar. Artıq bizdə təcrübələrdə də var ki, eyni stend altında təmsil olunan klub subyektləri bir-birindən iqtisadi əlaqələr qururlar, biznes əlaqələr qururlar. İranın Azərbaycandakı səfiri Cavad Cahangirzadə bildirdi ki, İki ölkənin şirkətləri arasında əməkdaşlıq tərəflər üçün faydalı ola bilər.
Səfir həmçinin İranla Azərbaycan arasında əlaqələrin son illər daha da inkişaf etdiyinə diqqət çəkdi. Bu sərginin qabaqçı sərgindən fərqi budur ki, həm şirkətlər çoxalıb, həm fəqət İran şirkətləri deyil, Azərbaycan şirkətləridir. Pakistandan var, İrandan var, Özbəkistandan var, Rusiyadan var, Gürcüstandan var. İrandan da neçə vilayətdən var, Qəzvindən var, Təbrizdən var. Sipətdə ləkə varsa, ya qırış varsa, ya misal üçün sipət qurudursa, onun üçün bizdə kremlər var, lasyonlar var, onun üçün bizdə yağlar var, təbii 100% təbii bitkidən yağlar var. Məhsullarımız əl işləridir, taxtadan hazırlanıb. Amma üzərinə elə boya çəkilib ki, uzun ömürlüdür. İstifadə edilən parçalar da çox keyfiyyətlidir. Tamamən İrani ki, bərabəri məkənə bu... Qeyd edək ki, Caspian Expo 2019 sərgisində Azərbaycanı 7, Pakistanı 3, Rusiyanı 2, Gürcüstanı və Ukraynanı 1 şirkət təmsil edir. Sədaqət Süleyman, Həsən Eltürk, ARB Xəbər. Əslim aşaçılar, paytaxtımızda ev heyvanların satışını həyata keçirən onlarla zoomağaza fəaliyyət göstərir və həmin satış məntəqələrində hər növdə və cinsdə heyvana rast gəlmək mümkündür. Təbii ki, satış xatirinə həmin canlılar təmizlənir, səliqə salınır və satıcıların dili ilə desək sahibinin yolunu gözləyir. Amma indi göstərəcəyimiz məkan haqqında bunu deyə bilməyəcək, çünki mənzərə düşündüyümüzdən də bərbaddır. Həmin obyekti isə əməkdaşımız gündüz tapıb, indi sizə də göstərəcək. Bura itlərin, pişiklərin, eləcə də quşların satıldığı zoomağazadır. Bilməyənlər üçün deyək ki, obyekt Xətai rayonu Əhmədli qəsəbəsi Qaçaq Nəbi 44 ünvanında fəaliyyət göstərir. Təbii ki, buna fəaliyyət demək olarsa. Heyvanların vəziyyətinə baxanda görürsən ki, onlar bu dar qəfəslərdə, soyuq daşların üzərində günlərlə, hətta aylarla gözləmək məcburiyyətindədirlər. Ən dəhşətlisi isə odur ki, dilsiz ağızsız bildiyimiz bu canlılara əziyyəti elə dili ağlı olan insanlar edir. Burada üfunət iyindən belə durmaq mümkün deyil. Çünki heyvanlar vaxtlı-vaxtında bayra çıxarılmır və burada belə bir mənzərə yaranır. Bu da yaxınlıqdan keçən heyvansevərlərin, eləcə də digər insanların narazılığına səbəb olur. Çünki heyvanlar açıq aydın burada işgəncə görür. Heyvanlara da yaxşı qayğı lazımdır. Qəfəsdə saxlanılanda nə qayğı söhbət gedə bilər? Hətta mağazanın qarşısında belə bir lövhə də yazılıb vurulub. Heyvanlara baxmaq 50 qəpik. Yəni bu məbləği ödəyən hər kəs heyvanlara baxa bilər. Ancaq hansı şəraitə, hansı vəziyyətə baxa bilər, yəni 50 qəpiyə? Heyvanların bu şəkildə əzab çəkməyinə təbii ki. Mövcud vəziyyətin səbəbini öyrənmək üçün yaxınlaşdığımız, özünü mağaza sahibinin dostu kimi təqdim edən şəxs gördüklərimizə özünə məxsus şəkildə don geyindirməyə çalışdı. Gün ərzində də batırdıqca təmizləyirlər. Bu sistemi sadəcə olaraq indi samin özdür. Hansız içərdən elə üfunət qoxusu gəlir ki, sanki burada illərlə təmizlik etmir. Yəni ona inanmaq biraz çətin olur. O zaman orada çəkib burada mən səsimi yazmayın, qardaşımsa. Mən tükə ayıbdır, mənə tiriz azadır, mənə tükəlimdir. Çox keçmədi ki, mağaza sahibinin özü də gəlib çıxdı. Elə bu zaman mağazadakı vəziyyətdən narazı olan bir heyvansevər də çəkiliş qrupumuza yaxınlaşdı. Təbii ki, bir heyvansevərin bu mağazadakı mənzəriyə reaksiyasını təsəvvür etmək çətin deyil. Buyurun. Siz ayaqqabısız, lüt ayaqlara. Setkada neçə saat dura bilərsiniz? Setkada? Bəli. Setkada yəni o spesiyal setkalardır. Həm də o spesiyal nə deyil? Burdan düz ploşit olmadı, dik olmalı idi. Heç olmasa bu it görürsüz. Çünki təkər var. Bu transportirovka üçün bu setka. Gecə necə qalır? Bu heyvanlar burada qalır gecə yoxsa başqa yerə? Gecə yəni adam da yəni var nəzarət edən ona. Həm də yəni hər heyvan batıranda gecə də burada qalır. Yəni bəli, yəni hər tərəfli biz baxırıq. Olmaz. Bəs necə satılmalıdır? Satışı əgər həyata keçirilirsə? Olmalıdır, ya altında padon olmalıdır, düz, ayaqlı düz olsun. Bu setkadan dura bilmir, olmaz, qadağanlıq. Bayra çıxması necə? Bayra çıxması heç olmasa, gündə bir dəfə heç olmasa aparın, gəzdirsin bunu. O lapalar paraleş olar, raxit olar. Mütəxəssislər heyvanların bu şəraitdə saxlanılmasının doğru olmadığını desələr də, söz gedən mağazanın sahibi uzun illərdir bu cür satışla məşğul olduğunu, lakin indiyədək heç bir heyvanın ölmədiyini iddia edir. Təbii ki, burada söhbət hansısa ev heyvanının başını qoyub canını tapşırmağından getmir. Canlıların bu dar qəfəslərdə çəkdikləri əziyyət özü də qəbul edilməzdi. Xüsusən də sahibkarın bu satışdan gəlir əldə etdiyini düşünəndə bir şeyə əmin olursan. Bəzi insanları düşündürən sadəcə mənfəətdir. Onu hansı şəkildə əldə etmək isə ikinci məsələdir. Gündüz Vaqifoğlu, Bəxtiyar Nəsirli, ARB Xəbər.
həqiqətən də heç də xoş görüntü deyil. Məncə elə onu başa düşmək üçün o mağaza sahibi var idi, o belə yekə-yekə gəlib danışan. Onu elə o qəfəsin içində salmaq lazımdır ki, bir neçə gün orada qalsın və bilsin, yəni o heyvanlar orada nə çəkirlər. Yəqin ki, aidiyyatı qurumlar bu məsələni araşdırarlar və həmin sahibi, mağazanın sahibini tezliklə cəzalandırarlar. Nə isə. Həz tamaşaçılar, indi isə keçək bir xoş xəbərə. Bu cür xəbərdən sonra bugün Azərbaycan televiziyasının 63, radiosunun isə 93 yaşı tamam olur. Hazırda ölkədə 11 ümum respublika, 13 regional, 17 kabel, 27 internet, 4 pek televiziyası, 13 ümum respublika və 3 regional radio fəaliyyət göstərir. Əslində, bu televiziya və radionun hər birində kifayət qədər böyük sayda insan çalışır. Hər bir verilişin hazırlanmasına onlarla əməkdaşının əziyyəti dayanır. Təsəvvür edin ki, xəbərlər buraxılışını hər axşam sizə əziz tamaşaçılar təqdim etmək üçün televiziyamızın sıravi işçisindən tutmuş rəhbərliyinə qədər hər kəsin bu buraxılışda əməyi var. Əslində, böyük zəhmək və vaxt tələb edən bu prosesi sizə də əyani olaraq göstərmək istəyirik. Bilmirəm, buna nail ola bildikmi? Təbii ki, bunu növbəti video kadrlara baxandan sonra siz bizə deyə biləcəksiniz, əziz tamaşaçılar. Birinci kamera gel. Yəni, indi məsələn 17.30-da da verilən həmin variantı, məsələn, vəfa günündə verdiyi o variantı. Mən də fürsətdən istifadə edib, ARB televiziyası adından bütün televiziyalarda, radiolarda çalışan əmkarlarımızı ürəkdən təbrik edib, fəaliyyətlərində uğurlar arzu edirəm. Və salam, hörmətli tamaşaçılar, bugünə olan xəbər buraxılışını izlədiniz. Sabah yenidən görüşmək üzrə, sağ olun, salamat qalın.